İzleyiciler her vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanda, Xırdalanın tam girişində, Xırdalan dairəsinin yaxınlığında belə bir 2 mərtəbəli 4 otaqlı həyət evi çəkib təqdim edirəm. Evdə son tamamlanma işləri gedir. Həyətin tamet daşı qalıb, fasad boyası qalıb. Evin içində aboy və qapılar qalıb. Təqribi bir 10-15 günlük işi qalıb. Evin həyətinə sərbəst şəkildə maşın yerləşir. Ümumilikdə 4 otaqdan ibarətdir. Evimizin giriş hissəsi. Girişdə solda qonaq otağı yerləşir. Yəni tikinti materiallardır evin içində olanlar. Düzdür, səliqəsizdir. Bu formada çəkib sizə göstərməklə səbəbim odur ki, yəni Xırdalanın girişində bu tipli, gözəl 2 mərtəbəli evlərimiz satışda var. Yəni, gəlib baxmaq istəsəniz, əmlakçının telefon nömrəsinə zəng vurun. Gəlin, baxın, bəyənsəniz, qiymətini danışın, razılaşın, beyni verin və ev tam hazır olduqdan sonra gedib notariusda alıq-satqızı eləyə bilərsiniz. Sənədi qopçadır, qaz, su, işıq daimidir. Kanalizasiya xətti, mərkəzi kanalizasiya xəttidir. Burada yerləşir bir yataq otağı. Aboylar da divarı qurmağına görə vurulmuyor. Şilfov qalaq, aboy və qapılar qalıb. Burada yerləşir digər yataq otağı. Yataq otağından balkona çıxış var, öz həyətinə baxır. Qeyd etdiyim kimi gəlib bəyənib qiymətini danışıb razılaşdıqdan sonra ev tam hazır olduqdan sonra gedib alıq-satqınızı eləyə bilərsiniz. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Hər iki mərtəbədə hamam tualet var. Qiymət 75 min manat nəzərdə tutulub tam təmirli vəziyyətdə. Burada istərsəniz aboy, fasad boyasının rəngini də seçə bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, sağ olun.